Mənim səssizliyim sənsizlikdəndir. Dinən ağzı yox, danışan dili. Ümidlər ehtimalı təyindədir, gerçəyi uçurur gümanın yerə. Sənin mənsizliyin doğan günəşdir, visal qürub etməz gecələrinə. Sənin mənsizliyin mənə düşməndir, qürurum dağılıb çiyinlərinə. Xəyal mələyinin qanadı qırıq, uçan səması yox, süzən adası. Təzadlar zeynimdə ayağı sınıq, hüzurum hüzursuz, məndə qanası. Zənlər yamaq yer xəyanətindən, doğrum qanatlanar öz yoxumuna. Daha əsər yoxdur məhəbbətindən, ruhum dərmazlanar göy ışığına. Sənin ümidlərim yaralı, məsum, asılıb səbrimin dar ağacına. Duyğular sərsəri, düşüncə məhkum, sorğularım firar öz cavabından. Sorğularım qaçaq öz cavabından.